Salam değerli izleyiciler. Kanalımıza hoş gelmişsiniz. Abone olmayı, videonu beğenmeyi unutmayın. Sabunçu rayonu Ramanı kasabasında ev satışa çıxarılır. Ev hakkında məlumatı sizə verəcəm. Bu evin giriş qapısıdır. Savxoz Ramanı gedirəm. Savxoz Ramanıdır. Bu evin giriş qapısıdır. Çəkin. Ev təxminən 2 sota yaxın, 1.8 sotda yerləşir. Həyət girişidir bu. Evin həyətidir. Daxil oluruq evin içinə. Evin ümumi sahəsi 80 kvadratdır, 8-in 10-adır ev. Ev 2 otaq, 1 zal, 1 kuxnadan ibarətdir. Girişdə sol tərəfdə kuxna yerləşir, mətbəx otağı. Kimi göstərim. Sağda bir otaq. Evdə yaşayış tam bərpa olunmadığından bəzi əyləşiklər ola bilər. Qonaq otağıdır. Qonaq otağı. Bu da yataq otağıdır. Yataq otağı. Sanitar qovşağıdır. Sanitar qovşağı. Evin yaxınlığında məktəb var. Evdən ardıca bir 50 metr aralıda məktəb yerləşir. Xəstəxana yerləşir bir 50 metr aralıda evdən. Marşrut son dayanacaq evdən 20 metr aralıda yerləşir. Kanalizasiya sistemi ümumidir. Su, qaz, işıq daimidir.